Buraxılış tarixindən 8 və 15 il keçən maşınların müəyyən tarixlərdən etibarən taksi işləyə bilməyəcəyinə dair qərar bir ustalarla bağlı xeyli suallar yaradıb. Üstəlik, maşın bazarında onların satışında artımın və qiymətində də ucuzlaşmaya dair xəbərlər yayılıb. Realda Priusların satışında hansı dəyişikliklərin olduğu ilə maraqlandıq. Sosial mediada Priusların kütləvi satışa çıxarılması haqqında xəbərlərin yayılmasına baxmayaraq, bu hal bazarda özünü göstərmir. Müşahidələrimizə görə deyə bilərik ki, avtomobil bazarında durğunluq müşahidə olunur. Satıcılar deyir ki, düzdür, yanvar-fevral ayları ilə müqayisədə son günlər müştəri sayında artım var. Qiymətlər isə tələbdən asılı olaraq dəyişir. Ən çox alıcılar xırda maşınlara, balaca motorlara, belə deyək, ekonom maşınlara, hibriddir, tokdur, alıcıları çoxdur. Qabaqki kimi, yəni ki, qabaq böyük motorlar da satırdı, alıcılar onlara da tələbatı vardı, amma indi azalıb. Yəni, hal-hazırda rənglə bağlı, qiymətlə bağlı bir problem görmürəm. Əgər alıcının ürəyinə yatırsa, o maşının pulunu verib alır. Bazara gələnlərin əksəriyyəti mənzərəni kənardan seyr etməklə kifayətlənirlər. Avtomobillərin çoxu ya ilinə, ya da yanacaq sərfiyyatına görə alıcıları qane etmir. Qiymətlərdən də narazıdırlar. Dediklərinə görə istehsal ili köhnə avtomobillər dəyərindən artıq qiymətə təklif edilir. Əsas maşının özü deyil də, yəni maşının bizə sağlamlığı lazımdır. Fərqi yoxdur maşının. Qiymətlər yəni bahadır. Məsələn, Çeşka götürüb, deyək ki, 97-nin 98-nin Çeşkası 13 minə, 14 minə, yəni o qiymət o deyil də, yəni bahadır. Mütəxəssislər bildirir ki, əvvəlki illərdə avtomobil idxalında üstünlük Avropa və Rusiyanın payına düşürdüsə, indi vəziyyət dəyişib. Artıq Asiyanın nəhəng avtomobil istehsalçıları, Cənubi Koreya, Çin və Yaponiya siyahıya liderlik edir. Bu isə ekonom avtomobillərə və elektromobillərə olan tələbatın artması ilə əlaqələndirilir. Qasım Xuluflu, Qadir Əliyev, İTV Xəbər.